Bu dəfə qanunla bizdə tibbi hüquq pozuntularından danışacağıq. Ümumi cərrahiyyə bir plastik cərrahiyyə attestasiyasından keçib o sənədi ala bilməz. Əməliyyat öncəsi həkimlə pasient arasında müqavilə imzalanmalıdırmı? Tibbi yardım, əməliyyat, o cümlədən digər müalicələrlə bağlı müqavilə imzalanmalıdır. Uğursuz əməliyyat nəticəsi zamanı pasient hüquqlarını necə müdafiə etməlidir? Həkim və ya tibb müəssisəsi vurmuş ziyanı ödəməli olur və məhkəmə bu barədə qətnamə çıxarır. Bu və digər suallarınıza qanunla bizdə cavab tapın. Bugün saat 12:30-da.